Elan saytlarından birində 19-cu əsrə aid olduğu iddia olunan kəmər 25.000 manata satışa çıxarılıb. Bu əşyanın həqiqətən tarixi dəyərinin olub-olmadığını müəyyənləşdirmək üçün elan saytındakı nömrə ilə əlaqə saxladıq. Bu bizim ailədə də neçə ildir. Sizin ailəyə məxsusdur. Bəli, bəli. Aydındır. Bəs hansı ölkəndir? Ölkəni deyə bilmərəm sənə. Mən babam 1920 təvəllüddür. O deyir ki, mən uşaq olanda bizim evdə olan kəmər idi. Bəli. 1900 illərə aid olan bir şeydir da, yəni. O vaxtdan qalıb elə. Bununla bağlı nəsə rəsmi sənəd var? Yox, sənəd yoxdur. Kəmərə dair müvafiq sənəd olmadığından onun qədimliyi ilə bağlı şübhələr yaranır. Məsələ ilə bağlı ekspert bildirdi ki, Azərbaycan xalqına, onun tarixi mədəniyyətinə aid dəyərli əşyalar Mədəniyyət Nazirliyi tərəfindən, yaxud da müvafiq qurumlar tərəfindən araşdırılmalı, Azərbaycan xalqının sərvəti kimi qiymətləndirilməlidir. Azərbaycan xalqına aid dövlətdə qiymətlənən hansısa bir əşyalar bu və ya digər şəkildə satışa çıxarılır və bəzi hallarda əcnəbilər alır. Buna yol vermək mümkün olduğu qədər buna yol vermək doğru deyildir. Əgər aşkar olunursa, Mədəniyyət Nazirliyi və müvafiq qurumlar bununla bağlı müvafiq tədbirlər görməlidir. Əgər satışa da çıxarılıbsa, maraqlanmaq, kimlər hansı şəraitdə əldə ediblər, kimə məxsusdur, şəxsin özünə məxsusdur və yaxud da hardansa əldə edib. Bütün bunlar dəqiqləşdirilməli. Mümkün olduğu qədər bunlar Azərbaycan xalqının sərvəti kimi qorunub saxlanılmalı, öyrənilməli və yaxud da Azərbaycan özünə məxsus muzeylərdə və yaxud da digər müvafiq yerlərdə sərgilənməlidir. tarixi əşyanın yaşının dəqiq müəyyənləşdirilməsi isə yalnız mütəxəssislərin rəyindən sonra mümkündür. Buna görə də belə əşyalarla qarşılaşan şəxslərin mütləq mütəxəssislərə müraciət etməsi vacibdir.